Azərbaycan televiziyası əməkdaşlarının Fransada xidməti vəzifələrini yerinə yetirərkən hücuma məruz qalmasını kədərlə öyrəndik. Avropanın insan hüquq və azadlıqlarının müdafiəsi kontekstində günü-gündən geriləyən mətbuat və məlumat azadlığına edilən bu mənfur hücumu qətiyyətlə pisləyirik. Türkiyə Prezidenti Administrasiyasının Kommunikasiya İdarəsinin rəhbəri Fahrettin Altun öz Twitter hesabında belə yazıb. Biz gözləyirik ki, Fransa rəsmiləri və hüquq mühafizə orqanları hücumun səbəbkarlarını dərhal müəyyənləşdirib məsuliyyətə cəlb edəcək deyə Fahrettin Altun bildirib.